Azərbaycan hamı deyir ki, Azərbaycanda uşaq pulu verilməlidir. İnsanlar indiki qıtlıq, pandemiya şəraitində, indiki çətinlik şəraitində, indiki qiymət bahalığı şəraitində öz övladlarını böyüdən bilir. Dövlət bunun yardımcısı olmalıdır, bunu eləmir. Azərbaycan hakimiyyəti xalq qarşısında məsuliyyətli deyil. Bu sözləri Kanal 13-ə müsahibəsi zamanı Azadlıq Partiyasının sədri Əhməd Oruc deyib. Partiya sədri öz hakimiyyətini seçə bilməyən heç bir xalqın xoşbəxt olmadığını bildirib. İnsanlardan, az təminatlardan nə qədər pulu əlindən alıb dövlət büdcəsindən keçirməkdə özünü elə bir müvəkkil hesab edir. Bu, Azərbaycan idarə etməsinin fəlsəfəsi budur. Azərbaycan hakimiyyəti faktik olaraq Azərbaycan insanlarını istismar eləməyin yollarını tapdı. Məsəl üçün, fikir verin, Azərbaycan büdcəsində 2 il qabaq, indi bilmirəm ne istəyirdi, 2 il qabaq 80 milyon insanlardan cərimələrdən büdcəyə gəlir daxil olmalı. Yəni biz 80 milyonluq cərimə ödəməliydik, cərimə hərəkət yetirməliydik ki, bu büdcənin bu bəndi ödənsin. Eləcə də, məsəl üçün, müavinətlərlə bağlı, sosial təminatlarla bağlı, təqaüdlərin verilməsindən bağlı, uşaq pulunun verilməsindən bağlı məsələlərdə hakimiyyət heç bir normaya sığmayan, heç bir nədir deyim, adi insanı qaydalara sığmayan mövqelərdən çıxış edir. Yüz minlərlə insanların təqaüdünü kəsirlər, 70 yaşında, 60 yaşında təqaüdə az qalmış insanların, məsəl üçün, az təminatlı ailələrə müavinətləri kəsirlər, uşaq pulunu vermirlər və digər məsələ. Və bunun özü göstərir ki, problem nədən ibarətdir? Azərbaycan hakimiyyəti Azərbaycan xalqı qarşısında məsuliyyətli deyil, hesabatlı deyil. Yəni, dünyanın heç bir yerində öz hakimiyyətini nəzarətə ala bilməyən, öz hakimiyyətini cilovlaya bilməyən, öz hakimiyyətini seçə bilməyən xalqlar normal yaşamır. O fikir verin, dünyanın istənilən bu ölkələrinə, bir diktator ölkələrini demirəm, orada müəyyən elə vaxt olur ki, məsələn, Çilidə, digər yerlərdə, Sovet rejimində də müəyyən baxımdan diktatura rejimlərinin az təminatlı təbəqənin tələblərini, sosial yolunun tələblərini ödəyən qanunlar, qaydalar var. Ancaq sivil dünyada, normal demokratik ölkələrdə, yalnız o ölkələrdə insanlar rifah içində yaşayırlar, insanların müəyyən tələbləri ödənir ki, ölkələr öz hakimiyyətini seçə bilirlər, onu nəzarətdə saxlaya bilirlər, onu yola sala bilirlər, onun fəaliyyətinə elə bir ki, məhsul olduğunu həmin insanları da başa sala bilirlər. Azərbaycanda elə deyil. Azərbaycanda faktik olaraq son 20 ildə heç bir seçki keçirilməyib. Hakimiyyət bir mənalı şəkildə mənimsənilibdir. Azərbaycan xalqının nə istəməsindən asılı olmayaraq, sanki tamamilə bunun əleyhinə hakimiyyət bir addımlar atır. Mən Qarabağ məsələsini məsələyə qatmaq istəmirəm, amma məsələdə biz hakimiyyəti dəstəkləyirik və hesab edirik ki, doğru dedilir, ermənilər qarşısında bu vacib. Azərbaycan hakimiyyətinin digər bütün sosial yönümlü, iqtisadi yönümlü layihələr, islahatlar hamısı Azərbaycan xalqının əleyhinə yönəlir. Fikir verin, Azərbaycanda hamı bir mənalı şəkildə o Bakıda keçirilən o ralli yarışlarının əleyhinədir. Bunu getdilər, artırdılar 20 illik mi, 10 illik mi müqavilə edir. Qalq 1 illik idi deyəsən, artırdılar. Azərbaycan hamı deyir ki, Azərbaycanda uşaq pulu verilməlidir. İnsanlar indiki qıtlıq, pandemiya şəraitində, indiki çətinlik şəraitində, indiki qiymət bahalığı şəraitində öz övladlarını böyüdən bilir. Dövlət bunun yardımcısı olmalıdır, bunu eləmir. Azərbaycan insanlar hamısı bildirir ki, nəinki sosial təminat azaltmaq, təqaüdləri kəsmək, artırmaq lazımdır, insanlara kömək eləmək lazımdır, təqaüd yaşını aşağı salmaq lazımdır. Hökumət bunun tamamilə əleyhinə ki. Azərbaycan hamı deyir ki, tutaq ki, Azərbaycan xalqına verdiyin 40% səmt qazıdır, bu qaz da Azərbaycan pulsuz başa gəlir. Azərbaycanın milli sərvətlərindən bu insanlara heç nə düşmürsün. Heç olmasa bu havayı götürülən qazdan bizim qiymətləri qaldırmayın və yaxud limit aşağı salın, bunu eləmirin. Belə çıxır ki, faktiki Azərbaycan xalqının nə istədiyindən asılı olmuyor, hakimiyyət həmişə onun tərsinə gedir. Niyə? Ona görə ki, bu hakimiyyətlə xalq arasında bugün bir polis kordonudur. Hakimiyyət polis rejiminin arxasında gizlənibdir. 100 minlərlə, 200 minlərlə bizim övladlarımızı polisə götürürlər. Onlar da hamısı öz iş yerini itirməmək naminə, öz azacıq dolanışığı naminə bunlara nə komanda verirlər, nə əmr verirlər, onu yerinə yetirir. O baxımdan problem bundan ibarət. Bugün Azərbaycan xalqı öz hakimiyyətini ram eləyə bilmir, öz hakimiyyətini cilovlaya bilmir, öz hakimiyyətini idarə seçə bilmir.